İşte eğik var burada. Gel o eyvallah yaşı ben sorayım. Balkona uçulub tökülür. Binanın üzü pis gündədir. Çadağı dəyişiblər. Havalandırması yoxdur. Bu gün sabahda pajarlar yanacaq. Buna baxan yox, eləyən yox. Elə ömrü var. Bir dəfə hələ remont alınmıyordu. Necə, kimə müraciət edib bilinmir də. Özə şəhərin mərkəz yeridir. Prospektdən görür ki, polis idarəsi burada. Yenə baxan yox, eləyən yox. Kreşaların üstü açıqdır. Balkonlar hamısı da tökülür. Bir dənə kafeli yox, metlaqı yox. Söz verdilər ki, təmir eləyəcəklər, aqlayzat vurulacaq. Cəmaat bir təri düzəltmiş, hamısını söktülər. Amma beləcə də bu bərbat vəziyyətdə qalıb. Uşaq da yıxıla bilər, böyüyə də bir xəsarət olar. Balkon özü uça bilər. Heç kanalizasiya ana durbaları pis vəziyyətdədir. Ümumiyyətcə, böyük təmirə ehtiyacı var. Xəstə insanam, ürəyim əməliyyatlıdır. Mən qorxuram buralarda hərrənməyə. Balkon kırılacak mı? Nerede? Bak benim.